Salam, hər vaxtınız xeyir. Bu videoda adlarında dəyişən Azərbaycan bankları haqqında məlumat verəcəm. Ölkədə bir neçə bank fəaliyyətlərinə hazırda tanıdığımız adla deyil, başqa adla başlayırlar. Banko.az saytının araşdırmasını sizlərlə bölüşürəm. 1. Axis Bank. İlk olaraq Azərbaycan Bank Mikromaliyyə adı ilə 29 oktyabr 2002-ci ildə fəaliyyətə başlayıb və 8 sentyabr 2008-ci il tarixində adını Axis Bank olaraq dəyişdirib. 2. ASB Bank. Azərbaycan Sənaye Bankı 1996-cı ildə Capital Investment Bank olaraq yaradılıb və 2006-cı ildə hazırki adı ilə fəaliyyət göstərir. 3. Bank of Baku 14 fevral 1994-cü il tarixində yaradılıb. Bank o illərdə Tuqay Kommersiya Bankı kimi fəaliyyət göstərildi. 10 fevral 1997-ci il tarixindən sonra isə bankın adı səhmdarlarının qərarı ilə dəyişdirilib və Bank of Baku kimi adlandırılıb. 4. Express Bank 21 iyun 1989-cu ildə Azərnəqliyyat Bank adı altında fəaliyyətə başlayıb. Bankın səhmdarlarının ümumi yığıncağının 1 fevral 2010-cu il tarixli qərarı ilə Azərnəqliyyat Bankın adı dəyişdirilərək Express Bank adlandırılıb. 5. Kapital Bank 21 fevral 2000-ci il tarixindən Əmanət Bankının, Azərbaycan Aqrar Sənaye Bankının və Azərbaycan Sənaye İnvestisiya Bankının birləşdirilməsi nəticəsində Azərbaycan Birləşmiş Universal Səhmdar Bankı BUS Bank yaradılıb. 29 dekabr 2004-cü il tarixində bank səhmdarlarının növbədən kənar iclasında Usbank adının dəyişdirilməsi və Kapital Bankı adının verilməsi qərarı alınıb. 6. Premium Bank Fəaliyyətini 1994-cü ildən Mərkəzi Bankın 175 saylı lisenziyası əsasında Azal Səhmdar Kommersiya Bankı, daha sonra 2008-ci ildən etibarən Bank Silkway, ən son isə 2018-ci ildə Premium Bank olaraq dəyişdirilib. 7. Yapı Kredi Bank Azərbaycan 11 yanvar 2000-ci il tarixindən Koçbank Azərbaycan LTD adı ilə fəaliyyətə başlayıb, 2007-ci ilin əvvəlindən etibarən isə Yapı Kredi Bank Azərbaycan adı ilə fəaliyyətini davam etdirib. 8-1994-cü ildən fəaliyyət göstərən Yellow Bank ilk olaraq Nüper Kommersiya Bankı kimi fəaliyyətə başlayıb. Daha sonra 2002-ci ildə adını dəyişərək Nikoli Bank adlandırılıb, 2019-cu ildə isə hazırda da istifadə olunan Yellow Bank adına dəyişdirilib. Videolarımı beğenip tanışlarınız arasında paylaşarak kanala destek olabilirsiniz. Növbəti videolarda görüşənə dək sağ olun.